vaxtlar baş vermiş dəhşətli qəzalar bizim hamımızı çox üzür və bu vətəndaşlar üçün çox böyük faciədir, böyük itkidir. Nəyə görə? Çünki orada sükan arxasında oturan öz məsuliyyətini dərk eləmir, ona lazımı qaydada nəzarət olunmur, onun psixoloji durumuna, onun narkoloji durumuna, onun peşəkarlığına, sadəcə olaraq pul naminə, şirkət üçün pul lazımdır. Ona da belə bədbaxt hadisələr baş verir ki, gedir, qatara çırpılır, günahsız insanlar həlak olur. Mühafizə orqanları belə hallara çox ciddi reaksiya verməlidir və belə hallar nəzarətdə olmalıdır. Çünki bəzi hallarda müəyyən müddətdən sonra məsuliyyətdən yayınırlar bu hadisələri törədənlər. Ona görə buna son qoymaq üçün çox ciddi təftiş aparılmalıdır müvafiq qurumlar tərəfindən. Avtobusları idarə edən şirkətlər, onlar çox ciddi nəzarətə götürülməlidir.